Bakıda restoranda yanğın hadisəsi qeydə alınıb. Bu barədə bir qaza Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, paytaxtın Binəqədi rayonunda hər mərtəbəsi 265 kvadrat metr olan 4 mərtəbəli müxtəlif təyinatlı obyektlərin yerləşdiyi mansarda tipli binanın 4-cü mərtəbəsində yerləşən restoranın dəhlizinin tavanı 5 kvadrat metr sahədə və mansardasının yanar konstruksiyaları 20 kvadrat metr sahədə yanıb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri tərəfindən həyata keçirilən təcili və təxirəsalınmaz tədbirlər nəticəsində yanğının geniş sahəyə yayılmamasının qarşısı alınıb. Restoranın qalan hissəsi və digər obyektlər yanğından mühafizə olunub, yanğın söndürülüb.